Hər vaxtınız xeyir olsun Yeni TV-nin hörmətli izləyiciləri. Azərbaycanın yaratdığı yeni reallıqlar kontekstində bugünün əsas məsələsi sülh müqaviləsinin imzalanması və gələcəyə doğru addımların atılmasıdır. Və bu həm də bölgədə etimad mühitinin formalaşmasına da müsbət təsir göstərəcək və bununla bağlı artıq ilkin addımlar atılmaqdadır. Belə ki, mayın 22-sində Brüsseldə keçirilən görüşün nəticəsinə uyğun olaraq dünən Azərbaycan-Ermənistan arasında sərhədlərin delimitasiyası üzrə komissiya formatında ilk iclas baş tutdu və tərəflər komissiya çərçivəsində birgə işləməyə hazır olduqlarını bəyan ediblər. Və proses necə cərəyan edəcək? Mövzunu politoloq Murad Sadəddinovla müzakirə edəcəyik. Murad müəllim, xoş gəlmisiniz. Xoş gəlmiş olsun. Murad müəllim, Azərbaycan-Ermənistan arasında sərhədlərin delimitasiyası üzrə komissiya formatında ilk iclas baş tutdu və bu görünür ki, artıq Ermənistan da reallıqları qəbul etməyə başlayıb. Siz necə düşünürsünüz? Proses bundan sonra necə inkişaf edəcək? Yəni, Ermənistan sona dək bu mövqeydə, konstruktiv mövqeydə qala biləcəkmi? Səmimi desək, biz Ermənistandan hansısa bir konstruktiv mövqeyi gözləməməliyik. Bunun bir neçə səbəbləri var, daxili səbəbləri var və xarici səbəbləri var. Daxili səbəbləri ondan ibarətdir ki, Ermənistanda baxmayaraq ki, müharibədən artıq yaxın adı 2 il vaxt keçəcək, hələ də reallığı dərk eləyə bilmirlər ki, onların 200 ilə yaxın yaşadıqları miatun ideyalarından və s. o nağıllarından hələ də qurtula bilmirlər. Bu baxımdan bu ağır yük kimi ideoloji baxımdan olan cəmiyyətinə, olan insanlarına təsir edir. Eyni tərəfdən Ermənistanın rəhbəri, mən xarici amil dedim, Ermənistanın bugünkü rəhbəri, istər onun siyasi elitası birmənalı olaraq xarici qüvvələrin, xarici dövlətlərin təsiri altındadır. Və çox zaman, deyərdim ki, hər zaman onlar xarici dövlətlərin maraqlarını yerli erməni xalqının, erməni dövlətinin, belə deyək, əgər dövlətləri varsa da, onların aləmində, ondan qat-qat üstün tuturlar. Bu baxımdan bu prosesi proqnozlaşdırmaq üçün çox çətin olacaq. Ona görə ki, xarici oyunçuların öz maraqları var və çox zaman, xüsusilə ki, son zaman xarici ölkələrin, hansılar ki, təsir imkanları mövcuddur, onların arasında münasibətlər kəskin şəkildə pozulub. Və bu da Ermənistanın müəyyən xəttini formalaşdırmaq üçün çətinlik yaradır. Gəlin, tamaşaçılar üçün aydın olsun, kimdən söhbət gedir. Üç əsas ölkə idi ki, hansında ki, Ermənistanın böyük diasporası mövcud idi və o diaspora həmən ölkənin rəhbərinə təsir eləməyə, qərar çıxartmağa gücünə malik idi. Bu, Amerika Birləşmiş Ştatları idi, Fransa idi və Rusiya idi. Və 30 il bu üç ölkə həmsədir, Minsk qrupu həmsədir formatında güya vasitəçilik eləyirdi. Amma əslində bunlar Ermənistanın maraqlarına xidmət eləyirdilər. Ermənistanın zəbt eləyirdiyi ərazilərdən təzik eləmirdilər ki, çıxsın. BMT-nin təhlükəsiz şurasının qabılığı 4 qətnaməyə dəstək eləmirdilər ki, icra olunsun. Və bu yaxınlarda onların arasında münasibət pozulduğuna görə həmən o qurumun fəaliyyəti özü də pozulur. Və bu da mənfi təsir göstərir Ermənistana. Bu da vacib amildir. Bu baxımdan Ermənistandan hansısa bir konstruktivizm gözləmək, mən düşünürəm ki, hələ ki bizim tərəfimizdən biraz tələskən bir mövqə olar. Bəli, komissiyalar formalaşıb, biz bilirik ki, Brüssel görüşündən sonra ilkin Azərbaycan tərəfi də Milli Komissiyanın tərkibini elan elədi, Ermənistan tərəfi də və dünənləri ilk dəfə olaraq o komissiyaların rəhbərləri heç bir vasitəçi olmadan, bu vacib amildir, heç bir vasitəçi olmadan və məhz sərhəddə görüşüblər. Bu bir simvolik bir şərtdir. Nədən ibarətdir bu simvoliklik? O məqam ki, bu vaxta qədər bütün Ermənistanla Azərbaycan arasında olan istənilən danışıqlar, həm kommunikasiya açılmasına və s. xarici işlər nazirləri arasında olan görüşdə ya Rusiyanın vasitəçiliyi olardı, ya da ki, Brüsselin. Amma bu Brüssel platformasının üstünlüyü nədən ibarətdir? Biz görürük ki, Brüssel də o cümlədən Amerika Birləşmiş Ştatlarının bəyanatlarında da bu vurgulanır. Türkiyənin Xarici İşlər Naziri də bu barədə öz fikrini söyləmişdi ki, iki ölkə vasitəçisiz danışıqlara başlasın. Yəni, bu baxımdan bu ilkin addım kimidir. Amma bu görüşdən
tezliklə hər hansı bir nəticə gözləməyə, mən buna inanmıram. Ona görə ki, delimitasiya, demarkasiya məsələləri həddindən artıq çox ağır gedən bir prosesdir. Nəinki Ermənistanın Azərbaycan arasındansı ki, bu yaxınlarda müharibə bitir. Hətta bizim dost qonşu olan ölkələrlə də bizdə bu problemlər mövcuddur. Məsələn, Gürcüstanla da bizim belə problemimiz var. Yəni, bu məsələlər həmişə vaxt aparan bir problemdir. Bəli, vaxt aparan, uzun çəkən bir prosesdir, amma əlbəttə ki, ilkin razılığın əldə olunmasını da biz müsbət qiymətləndiririk. Və Murad bəlim, siz komissiyaların ilk iclasının məhz sərhəddə keçirilməsinə xüsusi diqqət yetirdiniz və həmçinin həmin iclasının nəticəsinə uyğun olaraq növbəti görüşlərin Moskvada və Brüsseldə keçirilməsi ilə bağlı da qərar qəbul olundu. Bu nə deməkdir? Yəni bu həm də o deməkdir ki, Azərbaycan-Ermənistan arasında belə deyək də sülh müqaviləsinin imzalanması və yaxud münasibətlərin tənzimlənməsində həmin o sülh gündəliyindəki belə deyək də prosesi neytrallaşdırmaq məqsədi ilə, yəni həm Brüsseldə görüş keçiriləcək növbəti dəfə, həm də ki Moskvada. Yəni bu həm də tərəflər arasında tərəflər deyərkən nəzərdə tutulur Qərb və Rusiya arasında neytrallıq mövqeyindən irəli gəlir bu. Yəni necə? Mən sizin sualınıza cavab verməkdən əvvəl cənab prezidentimizin bir ifadəsini yada salmaq istəyirəm. Ştabın birində o dedi ki, Ermənistan 30 il ərzində müstəqil dövlət qura bilmədi. Əgər onlar müstəqil dövlət qursaydılar, biz öz aramızda olan problemləri çoxdan həll eləmişdik. Bu işarə ondan ibarət idi ki, yəni Ermənistan müxtəlif təsirlər altındadır. Və bu günləri də biz görürük ki, o vasitəçilər ki var ortalıqda, onlar hər vasitəçi əlbəttə ki, birinci növbədə öz maraqlarını güdəcək, ondan sonra Ermənistanı, Azərbaycanı. Bizim Cənubi Qafqazda uzun müddətli sülhü yaratmaq üçün danışıqların əlbəttə ki, ideal variantı Ermənistan və Azərbaycanın heç bir vasitəçi olmadan danışıqların həyata keçirilməsidir. Bunu da biz bilirik, Türkiyə dövləti, Xarici İşlər Naziri bunu işıqlandırmışdı və dəstəkləyirdi. Amma təəssüflər olsun ki, Ermənistan hələ ki, o vasitəçilərin təsirindən qırıla bilmir. Bu baxımdan iki qurum bünyəsi format mövcuddur. Moskva formatı və Brüssel formatı. Çox ehtimal ki, Ermənistanın xaişi nəzərə alaraq ki, bu təsirlərin hardasa neytrallaşdırılmaq üçün növbəti görüşü formal olaraq Moskvada keçirilir, ondan sonra Brüsseldə, yəni o həmin o vasitəçilər də beynəlxalq aləmə göstərsinlər ki, onlar vasitəçilirlər, sülhsevənlər və s. və s. Bu ancaq və ancaq onun üçün nəzərdə tutulan məsələdir. Amma əslində qalanda o proseslərin özünün sərhətin formalaş tezliklə müəyyən olunmasına hansı təsir göstərəcəyi hələ əlbəttə ki, çətindir demək. Ona görə ki, bir çox faktorlar var, müsbət və mənfi. Ona görə hələ ki, proqnozlaşdırmaq çox çətindir. Murad müəllim, necə düşünürsünüz? Sərhəd delimitasiyası Zəngəzur dəhlizi kontekstinə salınaraq aparılacaq və biz bilirik ki, Ermənistan ilə indinin özündə də Zəngəzur dəhlizi statusunun olmaması üçün yenə müxtəlif açıqlamalar, bəyanatlar səsləndirirlər və bu proses necə inkişaf edə bilər? Siz çox yaxşı sual verdiniz, məhz kontekstlə bağlı. Mən də fikir söyləmək istəyirəm, yəni bəyanatdan elə çıxdı ki, üzr istəyirəm, görüşdən sonraki hadisələrdən ilkin olaraq addımlar bu sərhədlə bağlı oldu və medianın diqqəti də bu məsələyə toxundu. Amma biz bu prosesi ümumi kontekstdən çıxartmamalı kənara. Biz bu proses, sərhədlərin müəyyən olma prosesi ümumi sülh müqaviləsinin bir hissəsidir. Və bu sərhədlər müəyyən olunması o deməkdir ki, onun içində böyük bir vacib amil var. Ermənistan, Azərbaycan ərazi bütövünü tanıyır. Ondan sonra biz sərhədləri müəyyən edəcəyik. Yəni, sadəcə olaraq sərhədləri müəyyən edəyə o birisi proseslər və xüsusi olaraq Zəngəzur koridorun açılması. Zəngəzur koridorun açılmasını Ermənistan tərəfi və yaxud hansı bir vasitəçilər bizə bir Ermənistanın bir sülhsevən addımı kimi təqdim eləməsinlər. Bu, 44 günlük müharibədə Ermənistan tərəfinin özünə götürdüyü öhdəlikdir və bu öhdəliyə görə Azərbaycan silahlı qüvvələri müharibəni dayandırıblar. Məhz bir öhdəliklərdən də biri budur. Bu bir. İkincisi, Azərbaycan tərəfi həmən o bəyanata əsasən artıq il yarımdır Azərbaycan ərazisində yaşayan ermənilər üçün Laçınla koridor verib və o koridorda heç bir məhdudiyyət yoxdur. Azərbaycan tərəfi ora gelib gələnlərə nə kömür yoxlaması aparılır, nə sərhəd yoxlaması. Və adekvat koridoru Ermənistan verməlidir bizə. Zəngəzurda. Bu baxımdan bunun alternativi yoxdur.
Mən hesab edirəm ki, burada da irəliləyişlər var. Ona görə ki, Rusiya görüşündən sonra dərhal biz gördük ki, bizim prezident, Türkiyə prezidenti telefon açdı, məlumatlandırdı və orada bir məlumat da getdi ki, artıq Zəngəzur koridoruna bağlı razılaşmalar mövcuddur. Və bu baxımdan bunu açıqlamamağın, mən hesab edirəm, səbəbi oydu ki, hər dəfə olduğu kimi Ermənistan tərəfi xahiş edir ki, bu forma məlumatları ictimaiyyətə açıqlamayın. Ona görə ki, ümumi Azərbaycan Naxçıvan və Qərb hissəyi ilə bağlı bir müddəa yer alırdı. Yəni Zəngəzur dəhlizi ifadəsi keçməsə də Şarmişəlin mətbuata bəyanatında ümumi Zəngəzur dəhlizi kontekstində elə ilk dəfə idi ki, Naxçıvan və Azərbaycan Qərb hissəsi ilə Ermənistan arasından keçən. Bilirsiniz, bizdə bir ifadə var, deyirdi, Həsən keçər, keçər Həsən. Fərqi nədir? Yəni, bizə lazımdır o koridor açılsın və orada heç bir məhdudiyyət olmasın. Əgər Ermənistan faktor deyil bizim üçün. Ermənistan arxasında deyən qüvvələr istəsələr ki, orada hər hansı bir yoxlamalar olsun və s. onda Azərbaycan tərəfi də adekvat addımları Laçınla koridorundan açacaq. Ona görə ki, artıq Laçınla bağlı yeni yolumuz tikilir. O yol istifadəyə veriləndən sonra Laçın ərazisi keçir Azərbaycana və həmən o tikilən yolda da bizim nəzarət məntəqələr olacaq. Amma Ermənistan tərəfi yenə də uzunacaq. Ona görə ki, Azərbaycan tərəfi burada siyasi cəhətdən çox uzaq görən bir addım attı. Cənab Prezident İran vasitəsilə paralel olaraq koridorun tikilməsi, həm dəmir yolunun, həm avtomobil yolunun tikilməsi. Bu da istər Ermənistana və Ermənistan arxasında dayanan qüvvələrə həmən o Zəngəzur koridoru ilə bağlı bizə təzyiq vasitəsi kimi istifadə eləməyə imkan yaratmadı. Bəli. Murad müəllim, artıq komissiyanın az öncə də qeyd etdiyimiz kimi ilk iclası baş tutdu və bundan sonra proses necə cərəyan edəcək? Yəni sərhədlər necə müəyyənləşdirəcək? Biz bilirik ki, Azərbaycan 1918-ci il, Ermənistan isə 1991-ci il xəritələrini belə deyək də irəli çəkir. Bəli, bu çox ağır və çətin bir məsələdir, amma burada vacib bir amillər var. Yəni biz söhbət gedirsə 1991-ci il sərhədlərindən, bu nələrdir, nədən ibarətdir? Yəni Sovet İttifaqı dağılarkən, respublikalar müstəqilliyi qazanarkən, Astana prosesində keçmiş inzibati sərhədlər əsas kimi götürülmüşdü və bu sərhədlər çərçivəsində dünya Azərbaycanı və Ermənistanı tanımışdı. Amma gəlin bir məsələyə də toxunaq. Birincisi, Azərbaycan, o cümlədən Ermənistan yeni müstəqil dövlət qurmayıb 91-ci ildə. Biz hər iki dövlət öz köyünə müstəqil dövlətimizi bərpa etmişik. Yəni, hüquqi cəhətdən biz o köyünə 1918-ci ildəki sərhədlərimizi məsələsini qaldıra bilərik. Ondan sonra Azərbaycanın böyük hissədə torpaqları alınıb və verilib Ermənistana. Bu torpaqlar alınıb verilməsi hüquqi cəhətdən əsaslandırılmıyor. Ona görə ki, bunu Sovet Hökumətinin mərkəzi komitəsində olan ayrı-ayrı şəxslərin, maraqlı qrupların qərarı ilə verilib. Bu, Azərbaycan xalqının Azərbaycan ərazisində referendumunu keçirilməyib. Bilirsiniz ki, torpaq verilmə, alınma bu xalqın iradəsindən irəli gələn məsələdir. Yəni, hüquqi baxımdan bizdə kifayət qədər əsas var ki, biz 1918-ci ildə ilk bizim müəyyən elan olunmuş Demokratik Respublikanın sərhətindəki tələblərimizi irəli sürür. Amma indi gəlin bir şey deyək ki, müəyyən reallıqlar da mövcuddur da. Axı, onu da biz nəzərə almalıyıq. Beynəlxalq aləmi də nəzərə almalıyıq. Bu baxımdan bu məsələdə həddindən artıq çoxlu mübahisəli məqamlar olacaq. Mən hesab edirəm ki, bu komissiyanın irəliləyişi, biraz irəliləyişi nail olmaq üçün sərhətimizin müəyyən hissələri var ki, bu istər Ermənistan tərəfində, istər Azərbaycan tərəfində heç bir mübahisə yaratmır. Məsəl üçün, o sərhətləri ilkin olaraq biz demilitasiya, demarkasiyanı eləyək, heç olmasa bir irəliləyişlər olsun da. Sonra isə biz keçirik məhz o mübahisə olan məsələlərə. Bunlar da, əlbəttə ki, Ermənistan mövqeyindən asılıdır. Əgər Ermənistan yenə də o bizim irəli sürdüyümüz, bilirsiniz ki, sülh müqaviləsində 5 prinsip var da. O 5 prinsip universal prinsiplərdir. Bu, Azərbaycan heç nə icad eləmir. Bu, dünyada dövlətlər arasında olan münasibətlər o prinsip əsasən qurulur. Beynəlxalq hüquqa əsaslanan prinsiplər. Amma biz görək, Ermənistan bizə cavab nə verir? Hansı cavab verir? Ermənistan yenə də Azərbaycan ərazisində olan ermənilər üçün hansısa bir hüquqlardan söhbət gedir və s. Bilirsiniz, bunlar hamısı qeyri-ciddi tələblərdir. Nə üçün? Azərbaycan konstitusiyası əsasən, Azərbaycan ərazisində yaşayan bütün insanlar
irqindən, dini, millətinə asılı olmayaraq hamısı eyni hüquq və azadlıqlarla təmin olunur. Ona görə hər hansı bir Qarabağ ərazisində yaşayan ermənilər üçün biz başqa bir hüquq, böyük bir azadlıqla təmin eləyə bilmərik. Fərqli olaraq Azərbaycan ərazisində ləzgilərdə yaşayır, avarlarda yaşayır, başqa millətlərdə yaşayır. Həmçinin ermənilər də yaşayır bizim ərazimizdə. Və biz onların təhlükəsizliyinə zəmanət veririk. Ona görə fərqli hüququ biz təmin eləməliyik. O ki, qaldı təhlükəsizliyə, Azərbaycan bölünləri öz ərazisində bütün xalqlarının təhlükəsini təmin eləyir və bu baxımdan təhlükəsizliyə qalsa, Ermənistan geçin düşünsün, öz xalqına necə təhlükəsizliyə təmin eləyir. Bölünlə Azərbaycan silahlı qüvvələri kifayət qədər istənilən dünyada, bilir ki, bugün dünyada vəziyyət ağırdır, çağırışa hazırdır və Azərbaycan ərazisində təhlükəsizliyə təmin eləməyə qadir bir dövlətimiz var. Bu baxımdan bu Ermənistan belə bir addımlar atacaqsa, onda əlbəttə ki, mən düşünürəm ki, biz də bu torpaqlarla bağlı məsələlərimizi qaldırmalıyıq. Bir məsələyə də toxunum. Bunu demirlər, amma ki, gəlin bunu deyək də, Ervanla bağlı problemdir. Həm birimiz bilirik ki, Ermənistan dövləti yaradarkən, o vaxtı bu şəhəri Azərbaycan Ermənistana paytaxt yaratmaq üçün vermişdir. Və bu paytaxt verilərkən, nə ilə əsaslandırılmışdı? Orada bildirilmişdi ki, bir daha bundan sonra Ermənistan Azərbaycana qarşı hər hansı bir torpaq iddialarına çıxış eləməyəcək. Amma biz nə gördük? Ermənistan o danışığı pozdu. Yəni, bunun üçün kifayət qədər hüquqi əsaslar var ki, bu məsələləri qaldıraq. Amma yəni, Azərbaycan başqa variantlara nəzər sala bilər. Əlbəttə ki, əgər Ermənistan agresiv siyasətini, başqa kənardan olan qüvvələrin siyasətini burada Azərbaycana qarşı, Türkiyə qarşı həyata keçirməyi istəsə. Amma Ermənistan doğrudan da məqlub olduğunu başa düşüb, reallığı qabul edib və anlayır ki, Cənubi Qafqazda bu məcburiyyət qarşısında bugünlər reallığı nəzərə alaq. İstər Türkiyə, istər Azərbaycanın normal münasibətlər qurmalıdır. Dünya tarixi var da. Biz ikinci dünya müharibəsindən sonra görürük ki, bir-birlərinə müharibə edən ölkələr, hətta bugünləri sərhədləri yoxdur. Yəni, o formulan qabul eləsə Ermənistan cəmiyyəti, əlbəttə ki, onda Azərbaycan da müəyyən onlar üçün yumşaqlıqlar gedəcək. Amma Murad müəllim, Ermənistanın konstitusiyasında, elə hal-hazırdakı konstitusiyasında həm Azərbaycana, həm də Türkiyə qarşı ərazi iddiaları yer alır. Belə olan halda bu həm də Ermənistanın konstitusiyasında bir dəyişiklik etməsini labid edir, elə deyilmi? Bir mənalı olaraq, erməni konstitusiyası istinad edir, baxar son preambulası, istinad edir Ermənistanın müstəqillik aktına. Ermənistan müstəqillik aktının preambulasına baxanda biz görürük ki, orada Ermənistan Ali Sovetinin qərarı var və Qondarma Dağlıq Qarabağın o Sovet vaxtı Ali Sovetinin, müxtar Ali Sovetinin qərarı ilə bunların birləşdirilməsi həmən o müstəqil aktında qeyd olunub və bu sülh müqabiləsi imzalarkən Ermənistan tərəfi bunu da nəzərə almalıdır, referendum keçirməlidir. Ona görə ki, açıq aydın öz konstitusiyasında başqa ölkənin ərazisində olan ərazini özünə birləşdirir. Və Murad müəllim, siz söylədiniz ki, az öncə çıxışımızda, yəni Ermənistan tərəfindən belə deyək, konstruktiv yanaşma sona dək nümayiş olunmayacaqsa, Azərbaycan başqa variantlara belə deyək, nəzər sala bilər. Və belə olan halda biz bilirik, həm də bu belə həyata keçirilən ilkin addımlar, nəticələr, həm də Avropa İttifaqının təşəbbüsü ilə həyata keçirilir. Və Avropa İttifaqı da yəqin istəməz ki, belə deyək, prosesin nizama salınmasında onun təşəbbüsü ilə əldə olunan razılaşmalar yarımçıq qalsın, yəni icra olunmasın. Həmçinin digər tərəfdən ATƏT-in Minsk qrupunun nəticəsini də yaşamaq istəyir. Belə olan halda Ermənistanın bu cür davranışları, yəni destruktivlik yanaşması davam edəcəksə, Avropa İttifaqı tərəfindən hər hansı bir təzyiq Ermənistana tərəf şahid ola bilərmi hər hansı bir təzyiq? Bilirsiniz, Avropa İttifaqı gən səmmi deyil, bilmən Avropa İttifaqı kifayət qədər simpatiya ilə Ermənistana yanaşır, nəinki Azərbaycana. Amma siz görürsünüz, bu görüşlərdə Azərbaycan irəli sürdüyü bütün tezislər Avropa İttifaqı tərəfindən qabul olunur və səsləndirilir. Məsələn, biz dedik ki, Qarabağda məsələsi Azərbaycanın daxili işidir və bu ilə bağlı hər hansı bir status ola bilməz. Biz görürük ki, onlar da bu ifadələri istifadə eləmirlər və s. saya bilərəm. Bu nədən irəli gəlir? Bu ondan irəli gəlir ki, Avropa İttifaqı da başa düşür ki, Azərbaycan bugünləri haqlıdır və güclü ölkədir, istədiyinə nail ola bilər. Ona görə Avropa İttifaqı Ermənistana təzyiq eləyir ki, bugünkü vəziyyətdə biz sizin üçün ancaq bunu eləyə bilərik, Azərbaycan irəli sürdüyü şərtləri həyata keçirdir. Burada başqa amil var, Rusiya amili var. Rusiya amili də ondan ibarətdir ki, Rusiya istəmir ki,
bütün bu proseslər Avropa İttifaqının əlinə keçsin və müəyyən maneçiliklər törədəcək. Biz bunu açıq aydın görürük Ermənistanda güya müxalifətin üzvlərini apardığı proseslərə. Biz bilirik ki, onların liderləri hamısı Rusiya ilə bağlıdırlar və onlar məhz Paşinyan təzyiq edirlər ki, Brüsseldə bu proseslər getməsin. Bu baxımdan Brüssel fikir verin, çalışır Ermənistanla Azərbaycanla danışıqları çıxatsın Rusiya müstəvisində və üzvləri birbaşa həyata keçsin. Bunu Amerikada çalışır. Bu proses faktorlar var. Amma Brüssel günləri Azərbaycanın gücünü və Azərbaycanın imkanlarını nəzərə alaraq Azərbaycana müdaxilə eləmək imkanı olmadığına görə məcburiyyət qarşısında Ermənistana deyir ki, bundan yaxşı variantda seçilir. Minnətdarıq Murad müəllim, dəvətinizi qəbul edib studiyamıza gəldiyinizə görə. Belə dəyərli izləyicilərimiz, bizə ayrılan vaxt başa çatdı. Bir daha qeyd edim ki, studiyamızın qonağı politoloq Murad Sadəddinov idi. Sağ olun, salamat qalın.